Bəri başdan hər kəsi mən xəbərdar etmək istəyirəm. Ciddi tədbirlər görüləcək. Çünki bu milli məsələdir. Xalqımızın sağlamlığıdır. Dövlətimizin təhlükəsizliyidir. Hər kəs bilsin, əgər martın 14-də elan edilmiş qaydalara kimsə əməl etməsə, çox ciddi məsuliyyətə cəlb ediləcək. Təəssüflər olsun ki, məsuliyyətsizliklə əlaqədar faktlar daxil edilir. Eyni zamanda biz açıq təhribatı da görürük. Və hardan gəlir bu təhribat? Həmən o 5-ci kolondan. İçimizdə oturan düşmənlərdən, özünü müxalifət adlandıran ünsürlərdən, xaricdən pul alan satqınlardan, onların əsas məqsədi Azərbaycanı məhv etməkdir. Azərbaycan üçün nə qədər pisdirsə, onlar üçün o qədər yaxşıdır. Baxın onların sosial şəbəkələrdəki çıxışlarına, nifrətlə dolu, təhribatla dolu. Sanki istəyirlər ki, ixtişaş olsun, istəyirlər ki, aləm qarışsın, istəyirlər ki, panika olsun. Ondan sonra da deyirlər ki, onlar Azərbaycan xalqının qayğıları ilə yaşayırlar. Onlar düşməndilər və biz bunu açıq deməliyik. Bu xəstəlik hələ bilinmir nə gətirib çıxaracaq. Ona görə bu xəstəlik dövründə tamamilə yeni bir münasibətlər qaydaları mövcud olacaqdır. Hər kəs bunu bilsin və istisna edilmir ki, nə vaxtsa fövqəladə vəziyyətdə elan oluna bilər. Və belə olan halda bu 5-ci kolonun nümayəndələrinin təcrid edilməsi artıq tarixi zərurət olacaq. Azərbaycan xalqı onları tarixin zibilxanasına çoxdan tullayıb atıbdır. Və orada onlar artıq 30 il yaxındır ki, çürüyürlər. Amma biz imkan verə bilmərik ki, anti-Azərbaycan qüvvələr, 5-ci kolon, milli satqınlar bu vəziyyətdən istifadə edib hansısa təhribat törətsinlər. Hər kəs bunu bilsin. Bizim siyasətimiz bir mənalıdır, bizim iradəmiz qətidir. Biz hər zaman olduğu kimi Azərbaycan xalqının problemlərini həll edirik və həll edəcək və indiki vəziyyətdə, koronavirus dövründə Azərbaycan dövlətinin addımları bir də onu göstərir ki, bizim üçün Azərbaycan xalqının sağlamlığı, təhlükəsizliyi, rifahı hər şeydən üstündür və buna nail olmaq üçün biz istənilən addıma gedəcəyik. Heç kim də bu məsələ ilə bağlı şübhəsi olmasın.